capoeira. Sevdiyim bir komandan qarşıda şlyapanı çıxardım. Ya evində studiya qurub, səhərə qədər cappa qurub, yığılmışam düz buradayım. Ay dədə var. Vədahətən deyilən sözdür, şuardır meyxana, bizə qədmidən qalıbdır, yadigardır meyxana. Valla, heç nə anlamadım yəni, orada. Finala az qalıb ha. Yatmaq istəmirsənsə, yarana düz batarsan. Duz. Nə istədiklərini də çatdırdılar. Amma... Bəs bilmirsənmi? Gəncənin folkloru toxunulmazdır? Xalqımdan uğurlananlar üçün yandıram. Gülhələ! Mən də səksək qulaq atam. Bu təkrarçılıq bizi yorur. Yoldaşım qıskancdı, mən bu iki məkanın arasında otura bilmirəm. Üzürlə bilin. Axşamınız xeyir olsun. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin dəstəyi, Azad Azərbaycan Teleradio Yayım Şirkətinin və bu şəhərdənin birgə layihəsi olan Şən Gənc efirdədir. Bəli, həm verilişimiz, həm videolarımız, həm də münsiflərlə olan söhbətlərimiz viral olmağa davam edir. Sosial mediada çox paylaşılmağa, çox danışılmağa, müzakirə olunmağa davam edir. Odur ki, həmən o dəyərli, əvəz olunmaz münsiflər heyətimizi bir daha təqdim edirəm. Respublikamızın xalq artisti, üzümüzü güldürən, varlığına şükür etdiyimiz Afaq Bəşir qızı bizimlədir. Respublikamızın əməkdar artisti, bugün imici ilə bizi təəccübləndirən, bu şəhərdənin gözü, bəbəyi, Coşqun Rəhimov buradadır. Və həmçinin Azərbaycan Respublikasının əməkdar artisti, bugün o da biraz imici və ciddiliyi ilə bizi təəccübləndirən, bu şəhərdənin döyünən ürəyi Rafael İskəndərov buradadır. Və hər zaman olduğu kimi Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyinin bir nümayəndəsi yenə də bizimlədir. Və Capoeira Federasiyasının vitse-prezidenti Elgiz Əlizadə buradadır. Xoş gəlmişsiniz. Necəsiz? Yaxşı. Yaxşısız? Şükür Allah. Afaq hanım, yaxşısınız? Maşallah, maşallah. Yaxşı olasınız, yaxşı görünürsünüz. Bugünkü videolarımızdan sonra hər şey daha da mükəmməl olacaq. Deməli, artıq Şən Gənc layihəsində cəmi 20 komanda qalıb. A qrupu və B qrupunda hərəsində 10 komanda qalıb. 10 komanda üzrə yarışlarımız davam edir. Bugün A qrupundan olan həmən o 10 komandanın videosunu izləyəcək. Ötən həftə Kürdəmir bizi tərk etdi A qrupundan. Artıq odur, görürsünüz ki, onun orada emojisi ağlayır. Bəli, Kürdəmirlə sağ olaşdıq. Bu həftə görək A qrupundan kiminlə vidalaşacaq? Videolarda maraqlıdır, çünki mövzumuz folklordur. Çox maraqlıdır, komandalar bu mövzuya necə yanaşıblar və bir daha xatırladıram ki, Şən Gənc layihəsinin 5 qalib olacaq. Hər qalib, hər namizəd üzrə müəyyən pul mükafatları var ki, qalibləri gözləyir, birincilik uğrunda yarışacaqlar. Bax, Şən Gənc layihəsinin qalibi olmaq həm maddi cəhətdən sizi qabağa salacaq, çünki yaxşı bir məbləğ var mükafatçını gözləyir və həmçində bu layihənin qalibi olmaq bu sənət yolunda, bu incə sənət aləmində, televiziya aləmində sizin yolunuzu açacaq. Hansısa bir film təklifləri, aktyorluq sayəsində, tamaşalarda oynaya biləcəyiniz təkliflər gələ bilər sizə. Odur ki, xahiş edirəm, ciddi yanaşın, müsifə heyətimizi əsəbləşdirin. Bu komandalarımız olan ismarıcıydı. Gəlin, elə başlayaq. Hazırsınız? Yox. Niyə hazır deyirsiniz, Rafael müəllim? Nəyi gözləyəm? Nəyi görmək istəmişsiniz? Acdım. Afaq hanımın bugün
bir de səsində problem. Yeni imicdədir, səsində dəyişilməyib. Bugün hamının imicində, Elgiz bəy, sizdə bir dəyişiklik yoxdur. Həmişə hər şey qaydasındadır. Mane olmuş, mane. Birazdan Capoeira Federasiyasının burada bir nümayəndələri gəlir. Burada bizə bir şov göstərəcəklər, məşqlərindən ibarət bir şov. İzləyəcəyik birazdan onu. Amma əvvəlcə təklif edirəm ki, elə Lənkəranın videosunu davam edək. Başlayaq daha doğrusu, Coşqun mənim. Və ötən həftə dedim ki, burada danışmışdıq ki, Lənkərana gedəndə Rafael müəllim üçün bir limon gətirirsinizmi? Demişdiniz ki, burada kimsə dedi, onun vitaminimi çatmır, niyə gətirməlidir deyə. Limon özü gəzərək gəlib. Haa, gördük. Bax, oradadır. Bir alqış limona. Gördük ki... Sən yeməlidir, yeməlidir. Sən yeməlidir. Da, niyə, Rafael mən? Gördük ki, Coşqun bəy gətirmir, özü gəzə-gəzə gəlib. Da, niyə? Yox, halal olsun ki, mənim, nətər deyim, üzümü qara eləmədilər də, Rafa. İndi bilmirəm, sən o limonu yiyəcəksən, yoxsa aparıb... Limon yiyin. Limon yiyin. Xoş gəlin. Salam, salam, salam. Xoş gəlmişsiniz. O ki, qaldı bu şilyapaya. Mən bugün, əziz iştirakçılar, əziz tamaşaçılar, baxdığımız videoda əgər kimsə məni, söhbət məndən gedir. Baxmayaraq ki, kollektiv surətdə münsif heyətiyik. Mən istəyərdim ki, bugünkü verilişdə qansa bir qalibin qarşısı, qalibin yox, sevdiyim bir komandan qarşısı şiləfanı çıxardım. Görəcəm, bugün mənim şiləfanı çıxardım. Yəni, aşbazlarda qaşıq atırlar, aktyorlarda şiləfa çıxardırlar. Geçən söhbət. Siz onu çıxaranda mən götürüb taxaram. Ona görə, biz gəlmişik bura nə üçün afaxalım gülməyə, zövq almağa. Allah izninizi güldür. İnşallah deyirik. Başlayalım onda Lənkəranla. Lənkəranın videosu ilə də başlayırıq. Hələ qəldiyəm. Yox, qəldiyəm. Qəldiyəm. Nə deyirəm? Hey, yatanda sən ayrılırsan həyatdan, yatmağın et seçilməyir vəfatdan. Yatanda sən ayrılırsan həyatdan, yatmağın et seçilməyir vəfatdan. Sağ ol, ay, brad. Yatanda sən ayrılırsan Meyxana, həqiqətən də çox maraqlı folklor nümunəsidir. Bəs görəsən, gündəlik həyatda hamı Meyxana ilə danışsaydı, necə olardı? Amaralığın daşını nə vaxt atırsan, boş-başlı telefon ilə qatırsan, gecələr oyaq səhərlərsə yatırsan, gün ortadır var xəbərin saatdan, gün ortadır var xəbərin saatdan. Məsləhətimi çalış göydə qap belə, olmamsan baltaya bir sap belə, özvə gedib əməlli iştap belə, sən də gətir evvə 5-10 manatdan, sən də gətir evvə 5-10 manatdan. Gəlirsə deməyi bişirmişəm mən, sərf eləyib əməyi bişirmişəm mən, hara getsən yeməyi bişirmişəm mən, ya qardaşım ləvəncidən salatdan, ya ayboli ləvəncidən salatdan. Yatanda sən ayrılırsan həyatdan, yatmağın et seçilməyir vəfatdan. Yatanda sən ayrılırsan həyatdan, yatmağın et seçilməyir vəfatdan. Əruf. Ay, Əruf. Əruf, buradasan. Hə, hə. Biz sənə deyirəm, bu meyxan necə gözəl sənətdir? Kaş gerisə həyatda da... Ağlından belə keçirmə. Əgər işin içində meyxana varsa, mən də yana bilmərəm. Mən də bir-iki sözüm var. Xayiş edirəm. Qafiyyət onu. Yatanda sən ayrılırsan həyatdan, yatmağın heç seçilməyir vəfatdan. Mən uca tutmuşam həmişə başımı, keçitmişəm bax belə hər yaşımı. Biraz da artırın müdür maaşımı, ziyan olmaz bir neçə yüz manatdan. Yatanda sən ayrılırsan həyatdan. Sağ ol, aşkım. Çox sağ olun. Sənin əlindən bir dənə divara mıx vırmalıdır öyle. O dəqiqə, bab şiləpo asırsan, sən şiləpo demirəm. Bir imkan verginən də uşaqlar indi qutardılar, bir qoy, görək nə deyirlər, nə deyirlər, o dəqiqə başlı meyxana deyirlər. Mənim də sözüm müdürümə idi də, burdan. Fürsət bu fürsətdir, Afaq xanım. Amma onu bəyəndiniz, mən meyxanamı bəyənmədiniz, onu bildim. Amma Lənkəranı bəyəndiniz. Mən uşaqları bəyəndim, hə. Xoşunuza gəldi. Hə.
Coşqun müəllim. Folklordur da, folklor meyxana bizim doğrudan da qədim də olmasa, amma meyxana sənəti yaxın 70-80 ilin Əliyağa vahiddən sonra populyarlaşmış, yəni geniş vüsət almış bir janrdır. Yəni bunu artıq səhnəyə gətirmək və cəmiyyətdə insanlar arasında yaymaq çox yaxşı xüsusiyyətdir. Bu uşaqlar da ki, Lənkərandır da bu, yəni o zona ümumiyyətlə meyxanaya çox həvəslidir. Yəni onların şad günlərində, xeyir işlərində meyxana ustadlarını böyük məmnuniyyətlə görmək olur. Yəni yanaşma çox maraqlıdır. Folklorumuzu elə bir ki, dialoqu meyxana ilə qurmuşlar. Bəyəndim. Rafael müəllim, meyxana dinləyirsiniz? Bədahətən deyilən sözdür, şuvardır meyxana. Bizə qədmidən qalıbdır, yadigardır meyxana. Əliyarı vahid. Bu günlərdə, bax, bu gün televiziya məkanlarında gördüyünüz meyxanaçılardan ən çox kimi dinləyirsiniz? Yox, konkret kimi aşiqi deyiləm, amma yəni çoxdur da meyxana.